Xalçaçılıq Azərbaycanın ən qədim və zəngin bir sənət növüdür. Bu qədim sənətin zənginliyini qorumaq üçün Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin regionlarda filialları yaradılır. Bu bir tərəfdən sənətin yaşadılmasına, digər tərəfdən məşğulluğun təminatı baxımından önəm daşıyır. Xüsusilə də xanımların. Göranboyda yenicə fəaliyyətə başlayan müəssisədə bölgəyə xas xalça növlərinin istehsalı baxımından əhəmiyyətlidir. Xalça Açıq Səhmdar Cəmiyyətinin Göranboy filialı, toxuculuq əməlxanası, xalça satış salonu və yardımcı bölmələrdən ibarətdir. Əməlxanada müxtəlif ölçülü 43 dərcəxda Azərbaycan xalçalarını toxumaq imkanı var. Burada əsasən Gəncəbasara xas orijinal xalça çeşinlərinə üstünlük verilir. Həmçinin Azərbaycanın ən qədim xalça növləri də burada toxunur. Gördüyünüz bu xalça Azərbaycanın ən qədim xalçaçılıq növünə aid olan Qarabağ xalçasıdır. Xalçanın hündürlüyü 3 metr, eni isə 2 metrdir. Xalçanın üzərində gördüyünüz kimi butalar və butaların içərisində müxtəlif növ güllər var. Bu güllərin və butaların olması Qarabağ xalçasına məxsus olmağının sübutudur. Digər xalça növlərinin heç birində bu cür butalar və naxışlar yoxdur. Burada toxunan çeşinlər dünya muzeylərində şəxsi kolleksiyalarda mühafizə olunan, həmçinin Respublikanın bölgələrində toplanılan qədim və orijinal xalçalar əsasında Azər xalçanın rəssamları tərəfindən hazırlanaraq göndərilir. Azərbaycanın ən qədim sənətidir xalçaçılıq. Nənələrimizdən qədimdən qalıb bizə. Biz də indi onu yaşadırıq. Bizdə iplər hamısı Bakıdan gəlir. 7 rəngdən istifadə olunur bizdə. Çeşnidə nə var, onu toxuyurlar. Gəlirlər qızlar, qızları başa salıram. Xananı qururuq, sonra başlayırıq, dəhnə döyürük. Ondan sonra başlayırlar, toxuyurlar. Bir-bir hamısına örgədirəm, hamısı toxuyur. Hamısı da bilir, yaxşı da toxuyurlar. Əməlxana zəruri xammal və ləvazimatlarla, müxtəlif rəngli yun iplərlə, həvə, qayçı və bıçaqla təmin edilib. Burada hazırda 45 işçi çalışır ki, gələcəkdə işçilərin sayının 3 dəfədə artırılması nəzərdə tutulub. Toxucular əsasən Göranboy sakinləridir. Onlar ay ərzində təxminən 1-2 kvadrat metr xalça toxuya bilirlər. Hazırda isə filialın aylıq hədəfi 25-30 kvadrat metrə çatdırmaqdır. Analarımızdan, nənəmizdən qalan bizə virasdır. Yəni, mənim nənəm də yaxşı toxucu olubdur. İşimdən çox razıyam. İstəyərim ki, məsəl üçün, evdar xanımlar hamısı gəlsinlər, işləsinlər. Mən özüm kvadrat vururam ay ərzində. Qədim, yəni, butalardan istifadə edirik. Bizə çeşinlər göndərirlər. Biz o çeşinlər üzərində işləyirik. Yəni, işimiz çox rahatdır. Ərişlər gəlir yenə Bakıdan. Bakıdan gəlir, bunu birinci bu ayrışlar doluyuruq, sonra bunu vururuq, sonra başlayırıq gəvəni toxmağa. Asandır, yəni xanımlar gəlib işləyə bilərlər. Xanım üçün ən yaxşı işdir də. Azər xalçanın regionlarda filiallarının yaradılması, xalça və xalça məmulatlarının istehsalı, ixracı, onların ölkə daxilində və xaricdə satışının təşkili, xalça istehsalına yeni texnologiyaların tətbiqi, maddi-texniki bazanın müasirləşdirilməsidir. Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Göranboy.